Salam şagidlər. Bu video dərsimizdə üçbucaqlar mövzusunun mövzunu izahını verəcəm. Bu videonun ardınca isə üçbucaqların test toplusundan hər bir sualının bircə, bircə yəni, izahını verəcəm. İnşallah onu da ə, işləyəcəm, izləyərsiz. İndi üçbucaqlar mövzusuna baxaq. Üçbucaqlar. İnşallah üçbucaqların qaydasına baxaq. Üçbucaq özü nədir? bir düz xətt üzərində olmayan, yəni bax bir düz xətt üzərindədir. Fikir verin. Bunlar bir düz xətt üzərində deyil. Yəni mən bunu birləşdirsəm belə birləşəcək. Bu üçünü də eyni düz xətt üzərində birləşdirə bilmərəm. Bir düz xətt üzərində olmaq nə deməkdir? Məsələn üç nöqtə verirəm. Bax bu üçü bir düz xətt üzərindədir əsəs bir düz xəttlə üçünü də birləşdirmək olur çünki 3/1 düz xətt üzərindədir. Amma üçbucağın qaydası isə bir düz xətt üzərində olmayan üç nöqtənin əmələ gətirdiyi fiqura üçbucaq deyilir. Üçbucaqda hansı anlaşlar üç var? Uşaqlar, üçbucağın var tətələri. Biz buna A, B və desək, A, B, C desək, ABC onun tətələridir. Bunu yazıza saxlayın ə bilməyən uşaqlar da var. Mən çox qırdalınca izah edəcəm. Yəni bilənlər sıxla bilər, başa düşürəm. Ancaq bilməyənlər də var bunlara. Təpələr böyük hərflərlə qeyd olunur. Böyük hərflərlə qeyd olunanlar təpələrdir. A, B, C təpələrdir. Məsələn, A tərəfi A təpəsi qayısında dayanan A tərəfi olur. Bax bura tərəf A tərəfidir. BC tərəfini, yəni kiçik a ilə işarə eləyirəm. Tərəfi işarə eləyəndə kiçik a ilə işarə eləyirik, təpəni işarə eləyəndə böyük A. Böyük A qayısında kiçik a dayanır. Böyük A təpədir, a tərəfdir. Bax B bucağı, bax B bucağı deyil, B təpəsi B bucağıdır içəridə. B bucağı qayısına dayanan B tərəfidir, C bucağı C təpəsi qayısına dayanan C tərəfidir. Bu A bucağını alfa desəm, B bucağını beta desəm, C bucağını gamma desəm, demək ki, üçbucağın 3 üç dənə bucağı var. Bucaqlar hansılardır? Siz burada yazın bucaqlar alfa, beta, gamma. Təpələr hansılar idi? A, B və C-dir. Tərəflər hansılar idi? Tərəf A, B və C-dir. Üçbucağın üç tərəfi, üç bucağı və üç təpəsi var. Demək, üçbucağın indi tərəfləri ilə baxsaq, uşaqlar, üçbucağın tərəfləri ilə bağlı hansı qaydanı deyə bilər? Üçbucağın üç tərəfinin cəmi bizə verir onun perimetrin. Yəni üçbucağın üç tərəfi A + B + C bizə verəcək üçbucağın perimetrin. Üçbucağın perimetri nəyə bərabərdir? A + B + C-yə bərabərdir. Bəs üçbucağın bucaqlarına baxsaq, üçbucağın Üç daxili bucağı. Üç bucağı var. Alfa + beta + gamma = 180 dərəcədir. Üçbucaqın üç bucağı var və onların cəmi 180 dərəcəyidir. Üçbucağın 3 üç dənə daxili bucağı olduğu kimi onun 3 dənə də xarici bucağı var. Baxaq. Baxın bu üçbucaqda bura alfa, bura beta, bura gamma olarsa əgər bu alfa qammaya oxşadı bu alfanı biraz qəşəng yazaq alfa indi biz bax bu tərəfi uzatsaq bu tərəfi uzatsaq fikir versəniz bura alfadır alfanın 180 dərəcəyə tamamlayan onun qonşu ucuğu olacaq alfa ştırıq kimi qeyd etsək bax bu olacaq onun bir xarici bucağı Xarici bucağı nə tərzə qurdum uşaqlar? İstənilən tərəfi belə uzada bilərsiz. Xarici bucaqlar daxili bucağın cəmi 180 dərəcə ıı, verir bizə. Fikir verin uşaqlar, alfa + alfa istiriq bizə 180 dərəcəni verəcək niyə görə? Çünki istənilən xarici bucaq onun daxili bucağı ilə qonşu bucaq əmələ gətirəcək. Fikir verin bura bu nöqtədə fikir versə, yəni düz xətt boyunca bu bizə açıq bucağı verir. Deyəcək ki, belə bu tərəfi uzatsaq bizə açıq bucaq verəcək. Xeyr uşaqlar, bax məsələn buranı silirəm indi mən Bu tərəfi belə uzatsam. Burda da yenə bizə ə, xarici bucaq vermiş olacaq. Bax bunun xarici bucağı bax bura olacaq. Burada belə alfa ştrix olacaq. Burada alfa ştrix olacaq. Yenə alf alfa ilə alfa ştrixın cəmi 180 dərəcə olacaq. Niyə görə? Çünki düz xətt boyuncadır. Bura bettası istədiyinizə çəkə bilərsiniz. Məsələn, buranı çəkirəm. Bura beta ştrixdır. Bura gamma da hər tərəf uzadaq, belə yaxşı görünsün. Belə baxıram, belə də uzatsam, belə də uzatsam yuxarıdakına maneçilik törədir. Belə uzadıram. Bura gamma da, burada gamma ştrix olacaq. Uşaqlar, yadınıza saxlayın, üçbucağın xarici bucaqlarının cəmi 360 dərəcədir. Bax bunu qarışdırırlar. Üçbucağın daxili bucaqlarının cəmi 180'dir, xarici bucaqların cəmi 360'dır. Yəni alfa ştırıq + beta daştırıq + gamma ştırıq = 360 dərəcə. Yaxşımı? Bunu yaddan çıxartmırsınız sara üçbucağın başqa bir qaydasını bilirik bucaqlarma bağlı. Bunları qeyd eləyin. Hamısını bir-bir qeyd eləyin. Bax vacibdir silməyim, qalsın elə. Üçbucağın bir xarici bucağı ona qonşu olmayan iki daxili bucağın cəminə bərabərdir. Bu nə deməkdir? Üçbucağın bir xarici bucaq. Məsələn bu. Bir dəqiqə, uşaqlara telefonu bir az sürətlə çəkim. Aha. Üçbucağın bir xarici bucağı, məsələn, beta, beta tışdırı xarici bucağı deyirəm. Ona qonşu olmayan, bax dediyim qaydaları bir-bir yaz əzvərlə. Beta tışdırıq bərabərdir ona qonşu olmayan hansıdır? Bax ona qonşusu betdadır. Ona qonşu olmayan gamma ilə alfadır. Gamma üstəgə alfanın cəminə bərabərdir. Demək nə dedim? Bir də təkrarlayiram qaydanı. Üçbucağın bir xarici bucağı ona qonşu olmayan iki daxili bucağın cəminə bərabərdir. Bir də deyək, xarici bucaq ona qonşu olmayan iki daxili bucağın cəminə bərabərdir. İndi mən sənə sual verirəm. Məndən qabaq sən cavab ver. Üçbucağın bir ə, xarici ə, bucaq, yəni alfa ştrix nəyə bərabər olacaq onda? Məndən qabaq de, çalış. Məndən qabaq desən, alfa ştrix bərabər olacaq ona qonşu olmayan. Qonşu olan alfadır. Alfaya baxma. Mən sənin qonşu olmayan deyirəm. Yəni bu qonşu olmayanda burada beta ilə qammadır. Yəni beta üstəgəl qammanın cəminə. İndi qamaşdırıq nəyə bərabər olacaq? Ona qonşu olmayan. Yəni alfa ilə betanın cəminə bərabər olacaq. Bax qaydanı axırnı dəfə deyək. Üçbucağın bir xarici bucağı ona qonşu olmayan iki daxili daxili bucağının cəminə bərabərdir. Bax, Bə, iki daxili bucağın, yəni iki daxildə yerləşə. Bir xarici iki daxilinin cəminə bərabərdir. Hansı daxililərin cəminə bərabərdir? Ona qonşu olmayan. Yəni qonşunu çıxırsan, yerdə qalanların cəminə bərabərdir. İndi buna keçirik. Sonra gəlir, aha, bucaqlarla əlaqəli bir başqa qaydamız da var idi. O nədir? Üçbucaqda böyük bucaq qarşısında böyük tərəf dayanır. Məsələn, bu üçbucaqda bu alfadır, bettadır. Çəkməsəm də olardı, amma çəkdim. Alfa qarşısında alfa a tərəfi, beta qarşısında b tərəfi, gamma qarşısında c tərəfi olarsa, əgər alfa bucaq, ə, böyükdür, betta da, beta böyükdür, gamma bucağıdırsa, böyük bucaq qarşısında böyük tərəf, yəni yəni alfa bettadan böyükdür, onda a tərəfi b-dən böyükdür, b tərəfi c-dən böyükdür. Bax bu qaydaya aid topluda da, da çalışmaq bax diqqətli olursunuz qaydaları qəşəng-qəşəng öyrənirsinizsə. Əgər tərəflərə aid verilirsə, yəni siz görsəz ki, A tərəfi B-dən, B də C-dən böyüksə, onda biləcəksən ki, alfa bucağı B-dən böyükdür, beta bucağına böyükdür, beta da gamma-dan böyükdür. Yəni ikisi də bir-birini ödəyir. Uşaqlar, bir başqa bucaqla bağlı bir başqa qaydamız var idi. Onu deməyə istəyirəm. Bax belə bir şəkildir. Bura alfadır. Bu, bu şəkil də düşür testlərdə. Bu da gammadır, bura xdır, bu x-ı tapmaq istəyirsinizsə x bərabərdir alfa üstə qal beta üstə qal gamma'nın cəminə. Bax, burada görsür, burada sımma var. Burada bir sımma var. Burada xarici bucaq x-ı istəyirsə alfa üstə qal beta üstə qal gamma'nın cəminə bərabərdir. Bu şəkli əzbər öyrənin, yadınızda qalsın. Sonra bıçaqlarla başqa bıçaqlarla bağlı deyəcəyim başqa bir şey ıı, məncə qalmadı. İndi keçə bilərik başqa qaydamıza. Aha, bıçaqlarla bağlı evis sinə qal. Uşaqlar onu da elə burada deyək, sonra keçəyik. Məsələn, əgər sizə deyirsək ki, Üçbucaqda tərəf və bucaq əlaq əlaqəsi, tərəf və bucaq əlaqəsi nədir? Üçbucaqda tərəf və bucaq əlaqəsi. E, yəni e, münasibətlər var. Buna aid topluda da suallar var. Əgər desə ki, üçbucağın iki tərəfi verildikdə üçüncü tərəf hansı ədədlər arasında yerləşə bilər? Hansı tam ədədlərdir? Bax, topluda belə bir suallar var. İki tərəf verilir, deyir üçüncü tərəf hansı tam ədədlər arasında yerləşir və ya hansı tam ədədlər ola bilər? Onda baxın. Əgər burada bucaq adı çəkmirsə, bax bucaq adı çəkmədim ki Dedim ki, iki tərəf verilmir və üçüncü tərəfin ə, üçüncü tərəf hansı ədədlər arasında yerləşər? Mən burada bucaq adı çəkməmişəm. Əgər məsələdə bucaq adı çəkmirsə, bax bu dediklərimi yaxşı-yaxşı yaddanda -yaxşı, saxla, uyğunlaşdırmağa çalış. İndi mən sənə 3-4 dənə düstur verəcəm, onları bir-biri ilə uyğunlaşdırıb uyğunluq şəklində yadda saxla. Uyğunluq çox əhəmlidir, uşaqlar. Dərslərinizdə, bütün dərslərinizdə uyğunluq şəklində öyrənin. Görsüzmən bucaq adı çəkmədim. Dədim ki, iki tərəf verilsə, üçüncü tərəfin uzunluğunun tapılması nə tələb olacaq? İki tərəfin fərqi kiçik olmalıdır üçüncü tərəfdən. Üçüncü tərəf kiçik olmalıdır həmin iki tərəfin cəmindən. Uşaq bilirsiz ki, bizdə tərəf mənfi ola bilməz deyə moduldə göstərdik. Bunu modulla salmağımın səbəbi nə idi? Burada çıxma işarəsi. Burada çıxma işarəsində ola bilər mənfi ədəd alınsın axı. Ona görə mənfi ədəd alınsın. Alınanda da siz orda müsbət çıxarırsız deyə mən moduldə yazdım. Yəni bizdə üçbucaqdır, tutalım uşaqlar, mənə verilib 3 3-nə 5 verilib. Deyirəm ki, indi üçbucağın üçüncü tərəfini tap. Bax, bu üçbucağın bu üçüncü tərəfin tapılması. Tamam, bura x deyək. Üçbucağın üçüncü tərəfi bilməliyik ki, bunların fərqindən bunların fərqi kiçik olmalıdır bundan. Yəni bunların fərqi 3-dən 5 çıxanda 2 qalır da, yəni -2 qalır. Просто onu 2 kimi götürürük də tərəf mənfi ola bilməz çünki. 2 kiçik olmalıdır fərq. Bax, fərqdir bu. Fərq kiçik olmalıdır üçüncü tərəfdən. Bu Üçüncü tərəf kiçik olmalıdır cəmndən. Cəmndən. Yəni 3 ilə 5-in cəmi 8. İndi bu üçüncü tərəf hansı ədədləri ala bilər? Özə bax bur sırhədləri ala bilmir ha. 2-nə 8-i ala bilmir uşaqlar. Alacaq 3, 4, 5, 6, 7. 8-lə 2-ni ala bilməyəcək. Altında bərabərlik şansı yoxdur. Bunu qarışdırmırsınızsınız. Bax burada mən bucaq adı çəkməmişdim. Amma indi deyirəm ki, əgər bizə üç bucaq verilsəsə bura a b-də tutulun x tərəfidir və b-zə alfa verərsə, bir bucaq verərsə. Məsələdə deyir ki, topluda da var belə məsələlər. Deyir ki, iti bucaqlı üçbucaqda iki tərəf verilir, üçüncü tərəfin ala biləcək qiymətləri istəyir. Necə üçbucaqdır uşaqlar? Iti bucaqlı üçbucaqdır. Iti bucaqlı üçbucaqda nə edəcəksiz? İndi mən burda yazım iti bucaqlı, iti bucaqlı. Iti bucaqlı olanda nə edirik? Baxın, İki tərəfin fərqi kiçikdir x-dan x-da kiçikdir onların kök6 kvadratları cəmindən. Əgər iti bucaqlı üçbucaqdursa, burada fərq olanda uşaqlar modul da yazıram. Yəni belə gözzə belə qorxub şəkilin şey görünməsə. Fərq niyə qərav modulda yazaram? Bir də mənfi çıxa, mənfinin müsbət kimi nəzərə alırsınızdı. Yəni burada onu demək istirəm ki, burdan cavab mənfi çıxsa, san, onu müsbət götür. Onu demək istirəm modulla. İti bucaqlı üçbucaqdursa, fərq kiçikdir x-dan, x kiçikdir kvadratların cəmindən. Yox, əgər desək, kor bucaqlı üçbucaqda kor bucaq. Kor bucaqlı üçbucaqdursa, kvadratları cəmi kiçik olmalıdır x-dan, x-də kiçik olmalıdır a+b-də. Bunu uşaqlar yadda saxlaya bilmirlər. Yəni mənə şagirdlərimdən deyirəm, mən şagirdlərimdə görmüşəm, bu yerdən dərs deyirəm uşaqlardan görmüşəm. E Birdən birə imtahana salan zaman, düzü dərs keçəndə əzvlərlər, birdən birə ki, sən onu imtahana salsan, sınaq eləsən, sınağa salsan, uşaqlar onu üst sürü xatırlaya bilmirlər, yada sala bilmirlər. İti bucaqlı hansı idi, bucaq olmayan da hansı idi, kör bucaqlı hansı idi, bunu yadda saxlaya bilmirlər. Uşaqlar, ıı, demək, birinci də nə elədim? Birincidə вообще heç bucaq adı çəkmədim də, yox yoxuydu. idi. Bucaq yox uldusa, fərq bunu, bu qaydanı bir şey lap aşağı siniflərdən bilirik də. Fərq kiçik x-dan, bu da kiçikdir a+b-də. Bu belə idi, düzdür? Bu normal qaydada kök yox, bir şey yox, heç nə yox. Evçi burda etsən yoxdur, bir az sadədir. Bax, iti bıçaqlı, üç bıçaqlı, iti bıçaqlı, üç bıçaq kiçik yola, dələ bilik, iti bıçaqda gözünü balaca açırdı, it idi, it idi dərsən itibucaqdır. İtibucaq elə ki biraz balaca olur deyirəm amma bunun yolu budur. Sadəcə yadda saxlamaq üçün sizə belə ə, yəni qısa yoldıram. Nə de. bəlkə hər ağızda bir şey var da yəni deyəndə yadda qalır da belə. Bəlkə məndən eşitmisiniz bəlkə belə yadınızda qalır imtahanda bəlkə mənim dediyim söz sizin yadınıza düşəcək. Ona görə bu tərzdə deyirəm. Bax itibucaqlı deyəndə itibucaq balaca da kiçik nəzərdə tutulur. Yəni əzbərləmək üçün sadəcə sizə tema deyirəm yəni. Çıxma nəzərdə saxlayın. Birinci yerdə çıxma olmalıdı. Əgər körbuca korbucaq bucaq böyükdür axı 90 dən böyük dərəcədə, düzdür? Korbucaqlıq, üçbucaqda yadda saxla ki, böyük olduğuna görə korbucaq, böyük olduğuna görə hər iki tərəfdə üstəgəl olacaq. 1-ci tərəfdə a kvadratı + b kvadratdan kök, kökün altında kvadrat biraz daha böyük şeydir də. Əslində uşaqlar həzdəlilər bunu. Bizə necə bilirlər ki, burada açıq b, burada a kvadratı + b kvadratı olmalıdı. Yəni bilirlər ki, hansıdır da iti bucaqlıqda çıxmada, korbucaqlıqda üstəgəldə. Sadəcə yerləri qarışdırırlar. Ona görə də demək istəyirəm ki, korbucaqlısa sən onu böyük nəzərdə tut. Hər ikisinin üstəgəl korbucaqlı üçbucaqlı birinci kök6 kvadratlarına başlamalıdı. İtibucaqlıqda çıxma ilə başla. Özə itibucaqlıq da balaca olmalıdı axı. Birincini çıxma götür. O biri tərəfdə elə kök alfa kvadratı üstəgəl b kvadrat olsun. Sadəcə mən sənin yaddında qalsın deyə bu tərzdə deyirəm. Yenə də sən necə rahatdansa, özün əzbərləyə bilərsən. Bir də uşaqlar, bir də həss də var, onu deyim. İstərsiz də deyirəm, siz siz əzbərləyirsiniz, siz siz əzbərləməsiz. Yəni də mən mən deyirəm. Amma yəni o qədər çox istifadə olunmur. Hər üçü iti bucaq olarsa, əgər üçbucağın üç bucağının üç iti olarsa. Baqları birincisə çəkdim də bir bucaq iti idi, bir bucağı iti idi. Bir bucağı 2 olanda hansı idi? a - b kiçik xdan x da kiçikdə a kvadratı + b kvadratıdır rahat düsturlardır. Amma bir var ki, 3 dənə bucağı, bucağı it olsun. Onda nə olur? kvadratlardır, kök altındadır elə bil ki, bax hər ikisi kök altındadır. Burda bunların çıxmasıdır. Çıxmasın yerinə modul da göstərəcəm. Çıxma olduğuna görə modul alıram. Burda bunların üstəğəlidir istə asbəlləyəndə biraz da mən başqa cür tərziylərlə götürəm. Biraz belə özü üçün yol tapın asbəllənməyə. Çünki yaddan çıxmasın deyə deyirəm. Sonra uşaqlar bıçaqlarla bağlı bunlar bitdi. İndi gəlirəm ıı, hündürlük gəlin keçək hündürlük. Hündürlük. Uşaqlar, hündürlük nədir? Üç qucaqda Traslan ABS üçbucağı olsun. B təpəsinin qarşı tərəfə endirilmiş perpendikulyardır. Bax, perpendikulyar deyir, amma hündürlük qarşı tərəfə endirilən perpendikulyardır. Median qarşı tərəfi yarıya bölür. Yəni təpəni qarşı tərəfin ortası ilə birləşdirən düz xətt parçasıdır median. Təmbələn isə çıxdığı təpəni yarıya bölür. Təmbələn bucağı bölür, median tərəfi bölür, hündürlük tərəfə perpendikulyar endirilir. Üçbucağın təpəsindən qarşı tərəfə, qarşı tərəfə perpendikulyar enən parçaya hündürlük deyilir. Ə, demək bizdə hündürlüyün bəzi düsturları var. Məsələn uşaqlar mən buranı B tərəfi işarələsəm, çünki B bucağının qarşısındakı B tərəfidir. B tərəfsinin qarısındakı B tərəfi C-nin qarşısında, C alınının qarısındakını A desəm. Bura da olsun HB, çünki B tərəfinə endirilibsə HB-dir. Bizim hündürlük düsturumuz, hündürlüyü necə tapa bilərik? Baxın, uşaqlara hündürlük deyəndə ixtiyari üçbucaqdır. İxtiyari üçbucaq deyəndə nəyi nəzər tuturam? Üç, üç, üç tərəfi də fərqli olan bir üçbucaqdır. Deyirəm hündürlük, hündürlüyün düsturunu çətinliyi çəkilər. Çətinlik çəkməyin, uşaqlar. HB, HB niyə yazın? Çünki B tərəfinə çəkilən hündürlükdür. HB bərabər verdir. Məsələn, hB = 2 dənə sahə bölünsün həmin tərəfə. Bax ə b tərəfinə çəkilən b tərəfinə çəkilən hündürlük sahənin 2 qatı bölünsün həmin tərəf deməkdir. 2s/b deməkdir. Məsələn a tərəfinə çəkilən hündürlük desdim ha = sahənin 2 misli, yəni 2s bölünsün a tərəfi olardı. Bəs desəsiz burada sahəni necə tapacam? Sahəni uşaqlar yazıda saxlayın ki, üçbucağın üç tərəfi verildikdə, üçbucağın üç tərəfi də verilibsə siz sahəni rahatlıqla tapa bilərsiniz. Heron düsturundan. Heron düsturu deyəndə Hero. Heron düsturu. Heron düsturu S bərabərdir kök altında P vurulsun P-A P-B P-C ilə tapa bilərsən. Burdakı P isə uşaqlar bircə bunu qarışbıra çıxmadılar. Bu birsə vurmadılar burda vurmadı. Heronun düsturunda p-ni bircə yadda saxlayın ki, bu p kiçik pdir. Kiçik p-dən nəyin azad otururam? Yarım perimetr nəzərdə tuturam. Heronun düsturundakı p yarım perimetrdir. O nə demədi? Yəni a+b+c/2-dir. Biz bilirik ki, perimetri tərəflərin cəmidir, amma Heronda nə edirsiniz? Tərəflərin cəmini yarıya bölürsüz. Bircə bunu unutmayın. Sonra burdan S tə tap, perimetri tapın. Gəldin sonra oradan yerinə qoyun S-i tapın. Topluqda var belə suallar. Oradan da hündürlük tapmaq istəyirsinizsə, sahəni 2-yə vuracaqsan, həmin tərəfə böləcəksən. Yəni hündürlük bu qədər rahatlıqla tapılır. Sonra uşaqlar hündürlüklə başqa əlaqəli nə düsturumuz var? Hündürlüklə başqa əlaqə tərəflə hündürlük arasında belə əlaqəli düsturumuz var ki, A vurulsun HA bərabər də b vursun hb = c vursun hc bu da bərabərdir 2s-ə. Bilirsiz bu da hardan gəlir uşaqlar? Elə burdan. Bax bunu ə, çarpaz vursam əgər, bunun altında 1 qəbul eləsəm, bunu çarpaz vursam belə 2s-i 1-ə vuracam, eləcə 2-yə hb-ni b-yə vuracam. hb vur b. Biz də bilirik ki, bir üçbucaqda istəyirsən bu tərəfə çəkilən hündürlüklən üçburcunun sahəsini tap. İstəsən C tərəfinə çəkilən bir hündürlük çək, hC ilə onun sahəsini tap. İstəsən A tərəfinə hündürlük çək, onun sahəsini tap. Üçbucağın sahəsi eyni sahə olacaqsa. Bir dənə üçbucağın bir dənə sahəsi var, yəni 50 dənə sahəsi yoxdur. İstəsən bu tərəfdən sahə tap, istəsən bu tərəfdən, istəsən bu tərəfdən sahə tap. Yəni bərabər sahə alacaqsa. Ona görə demək istəyirik ki, a-nı hA-ya, onu da hB-yə, o da cH-a, onların üçü bir-birinə, yəni hündürlüklərlən tərəflərin hasili sənə sahənin kimiislini verir. Hündürlüklə tərəfin hasili sənə sahənin kimiislini verir. Bax bu bu bərabərlikdə istifadə edib məsələlərin həllində köməkliyə tapa biləcəksiniz. İstəsən məsələn burdan istifadə elə A * h A * B * h B-dən istifadə elə bir düstur şəklində. İstəsən məsələn 2əsdən bundan istifadə elə. Yəni fərqli şəkildə istifadə etmək olur məsələlərdə görəcəksiniz. Sonra uşaqlar ə, hündürlüyə aid başqa nə qayda qaldı? Hündürlüyə aid ə, demək Üçbucaqda böyük hündürlük. Böyük tərəfə çəkilən hündürlük kiçik, kiçik tərəfə çəkilən hündürlük isə böyükdür uşaqlar. Üçbucaqda böyük tərəf, məsələn, uzundur ha bu, uzun tərəfdə. Uzun tərəf, böyük tərəfə çəkilən hündürlük kiçik olacaq. Ee, kiçik tərəf, tutaq amma kiçik tərəf olsun, kiçik tərəfə çəkilən hündürlük isə böyük olacaq kiçik tərəfə çəkilən hündürlük. Bar. Məsələn, A tərəfi B tərəfindən böyükdürsə, amma HA kiçikdir, HB olacaq. Böyük tərəfə çəkilən hündürlük ıı, kiçik tərəfə çəkilən hündürlükdən ıı, yəni tərəf böyük olanda ıı, hündürlük kiçik olacaq. Hansı tərəf böyükdürsə, o tərəfə endirilən hündürlük kiçik olacaq kiçik tərəfə böyük hündürlük çəkir, böyük tərəfə kiçik hündürlük çəkir. Yəni uzunluğunu müqayisəli şəkildə bilmək istəsənsiz. Sonra gələk mediana. Uşaqlar, median nədir? Üçbucağın təpəsi ilə qarşı tərəfin ortasını birləşdirən düz xətt parçasıdır. Yəni bax median tərəfi yarıya bölür. A B C üçcuğunda B M median olsa, B M medianı A C tərəfini iki yarı hissəyə bölür. A C tərəfini iki yarı hissəyə bölür. Ə demək b medianı. Medianın başqa xüsusiyyətləri var. Bir üç uşağın 3 dənə medianı var. Medianlar tən ə, medianların bir kəsişmə nöqtəsindən bax bu medianlar Medianlar kəşmə nöqtəsindən 2:1 nisbətində bölünür. Yəni bu təpədən, təpədən başlayaraq 2:1 nisbətində bölünür. Tutaqam bura 2k-dsa, bura k olacaq. Bura 2x-dsa, bura x olacaq. Bura 2y-dsa, bura 2 bura y olacaq. Yəni təpədən başlayaraq 2:1 nisbətində bölünür. Tutaqam sizə məsələdə verilsə ki, bu mediandır, Iı, buranı tutalım 2 versə sən biləcəksən ki 2-nin 1-ə nisbətində bölünür. Hə bu median olduğuna desə, desə ki bu gəlib bu ıı, oturacağı yarıya bölübsə, sən biləcəksən ki bu xətt mediyandır. Median tərəfi yarıya bölür. Onda bu median olduğuna əmin oldun. Niyə görə əmin oldun? Çünki tərəfi yarıya böldü. İndi bunu da sən burasınə 2 verə bax. Sən buranı tapa bilərsən artıq. Çünki bilirsən ki median təpədən başlayaraq 2-nin 1-ə nisbətində bölünür. Bura 2dirsə, deməli bura onun 2 qatıdır. Bura 4 olacaq. Bax, təpədən başlayaraq 2-nin 1-ə nisbətində bölmək o deməkdir ki, yəni bura neçədirsə, təpə onun 2 qatı deməkdir. Məsələn, burana 6 veribsə, bu təpədir də. Təpə 6dirsə, demək ki, aşağısı onun yarısı olacaq, 3 olacaq. Çünki bu 2-nin 1-ə nisbətində bölünüb. Eee, bilmirəm, bunu başa düşə bildiz, yoxsa yox. Məsələn, uşaqlar bir median verilib. Qalın ki bura 12-dir. Ayaq tərəf baş, bu təpədir, təpə burdan gəlir. Ayaq tərəf 12 olanda baş tərəf onun 2 qat olur. Yəni 24 olur. Yox, həyat tutalım, baş tərəfə mən verirəm ki 18. Baş telefon 18, ayaq telefonu yarısı olur. Yaxşı mı uşaqlar? Bunu təkrar-təkrar videonu əvvəldə verib izləyə bilərsiniz. Özünüzü alətlər qoyun. Bax, mə öyrənmək istəyirsinizsə, əgər zəif öyrənirsinizsə, çalışın ki özünüz üçün çoxçuğlu çox rəqəmlər verib siz təzədən öyrənəsiniz, təzədən işləyəsiniz. İndi medianın başqa hansının bir xəssətini bilirik? Dedi ki, ə, dəbədən başlayan 2-nin 1-ə nisbətində bölünür. 3 median var və medianlar ağırlıq mərkəzində, yəni medianların kəsişmə nöqtəsi ağırlıq mərkəzi adlanır. E, medianın öz düz xətinə baxaq. Üç bucaqda tutaq bu mediandır, m medianın öz düz xəti A, B və C-dir. E, bu B tərəfinə çəkilən median oldu da, MB oldu. Tutaq MB bərabərdir uşaqlar 1/2 kök altında on 2a-nın kvadratı üstəgəl 2 bax əv hansı tərəfə çəkilibsə hə elə yadda saxla hansı tərəfə çəkilibsə həmin tərəf çıxılacaq b kvadratı çıxılacaq amma digər tərəflərin kvadratlarının cəmi olacaq 2a kvadratı üstəgəl 2c kvadratı olacaq bax həmin tərəfə çəkilib hansı tərəfə çəkildiyini hardan bilirəm çünki burada ayağında yazılıb mb bərabərdir 1/2 kök altında Həssəflər boş qalıbsa, onlar 2 qat olacaq. 2a kvadrat isə 2 kvadrat - b kvadrat. Belə deyirəm ki, bəki yaddında qala. Çünki uşaqların yaddan çıxır, bilirəm yaddan çıxdır. Mən bu videoları indi çəkməyim səbəbi odur ki, istəyirəm imtahana qədər təkrar edəsiniz. Sonra uşaqlar ə medianın kəşməsini dedim. Əgər üçbucaqda üç median verilsə, üç median və üç tərəf arasında əlaqə düzülür. Üçbucağın üç tərəf və üç median arasında əlaqə düzülür. Bu nə deməkdir? Yəni MA kvadratı + MB kvadratı + MC kvadratı bərabərdir 4/3 A kvadratı + B kvadratı + C kvadratına. Bax bu nə deməkdir uşaqlar? Bu o deməkdir ki, yəni biz ə, biz üçbucağın MA nədir? A tərəfinə çəkilən medianı MB-nə de B tərəfinə çəkilən median. Bu da C tərəfinə çəkilən mediandır, düzdürmü? Yəni medianların kvadratları cəmi 4 böyük tərəflərin kvadratları cəminə bərabərdir. Və bir də nə də düstur var, onu da vermək istəyirəm sizə uşaqlar. Əgər üçbucağın iki medianı perpendikulyardırsa, bax tutalım ki, MA perpendikulyardır MB deyirəm. Məsələdə deyirdə, məsələn deyir ki, 2 median bir-birinə perpendikulyar olduqda, onda hansı xüsusiyyətə əmələ gələ bilər? Hansılar ki, bir-birinə perpendikulyardırsa, onların kvadratları cəmi sənə 3-cü medianı verəcək. Bax, perpendikulyar olan medianların kvadratları cəmi sənə 3-cü MC-nin kvadratını verəcək. Yaxşımı? Ə, perpendikulyar olan medianlar kvadratlar zəmini sənin 3-cü medianın kvadratını verəcək. Bu da qəşəng bir düsturdur. Sonra uşaqlar, mmm, burada bir də buna bir əlaqəli bir düstur var idi. Məsələn, orada c tərəfini tapmaq. Bax, biz necədir? Bunun şəklini çəkim, tutalım sizcə. Bura c olsun, bura a olsun, bura b olsun. Bura çəkilən median MA olsun, bura çəkilən median ə, m B olsun. Bura çekilen median, Med Buları niye böyle çekilen? Çünkü yarıya bölünü gösterdi. Bak bu burayla bura beraberdi. Burayla bura beraberdi. Burayla bura beraber olduğunu gösterim. Buradan gelen median da bura gelen median da MC olsun. İndi e deyirəm ki A, ma A, M, B'ye perpendikul bu MA bu mb idi. Bak buradan gelen de ma B idi. M, A, -M -B MA ilə MB, MA ilə MB perpendikulyardırsa MA bu MB budur, uşaqlar. Mən MB-ni səhv göstərdim. MB budur. MA-la MB bu MB-də, bu MA-dır, bu xəci bir-birinə perpendikulyardırsa, bu üçüncüünü tapmağımız üçün MA kvadratı + MB kvadratı = MC kvadratına. Bir də burada belə bir düsturumuz var ki, bu C tərəfini tapmaq istəsə, C = kök altında A kvadratı + B kvadratı / 5 idi. Əgər iki median bir-birinə perpendikulyardırsa, o perpendikulyar olan medianların çəkildiyi tərəflərin kvadratları cəmi varla onun 5-ə nisbətini kök altında çıxartanda bizə üçüncü tərəf verəcək. Bu düstur da qəşəng düsturdur istəsaz yəni əzbərləyə bilərsiniz. Sonra uşaqlar üçbucaq medianla bağlı bir də qaydamız qaldı ki, üçbucağın medianı onu iki bərabər sahəli üçbucağa ayırır. Yəni məsələn burda median çəkilibsə ə, Bura S1-dir, bura S2-dir. Əgər bu mediansa və median olduğunu göstərmişəm, çünki bu xətlər onun median olduğunu bildirir. Yəni buranın bura bərabər olduğuna, bu hissənin bu hissəyə bərabər olduğunu göstərirsə, onda S1 də S2-yə bərabər olmuş olacaq. Bu medianın bir bir median çəkildikdə, uşaqlar, yəni üçbucaqda bir median çəkildə çəkildikdə, üçbucağın əgər üç medianı çəkilsə, onu altı bərabər sahəli üçbucağa ayrılacaq. Yaxşımı? Yəni 1 2 3 4 5 6. 6-sın 6-sının da sahəsi bir-birinə bərabər olacaq. Bu da medianla bağlı xassələr idi. İndi keçirəm təmblənə. Üçucuğun təmbləni nədir? Yaz, tən, belə. Bir-bir yaz, əzvlə özünçün danış, hissələrə böl, özün özünə baş sal. Bir də dərs öyrənəndə özün özünə başa sala-sala sala öyrən. Elə daha yaxşı öyrənə biləcəksən. Elə daha effektiv olacaq. Dərsə sakitcənə durub da ürəyində öyrənmə. Üçbucağın təm böləni nədir? Üçbucağın hər hansı bax uşaqlar, bu üçbucaqdır. Bu A, B və C qeyd olunub. Hər hansı təpəsindən e, təpəsini yarıya bölür. Bax, bax. Bucağı yarıya bölür. Təpədən çıxır və çıxdığı təpəni yarı bu təpədəki bucağı yarıya bölür. Bu üçbucağın təm bölənidir. Təm bölən dedik bu çağı yarıya bölür. Tutalım uşaqlar bu C-nin qarısındakı, C-A-nın qarısındakı, A-B-nin qarısındakı. Bura B idi də, yəni bu ümumiyyətlə B idi. Buralı bu bərabər hissələrə bölmür də. M və N hissələrinə bölür fikr və bax bura M-dir, bura N-dir. Yəni median olsaydı razı idim səninlə. Eyl hissələrə bilərdi. Çünki median tərəfi bölürdü. Amma təmblən tərəfi bölmür. Hündürlük dəyişdirəmir. Hündürlükdə hündürlüklər şaxlar tərəfə perpendikulyar enerji. İndi burada təmbləni məsələn l hərfi ilə işarə edək. Hündür medianı bəzi m h ilə işarə eləyirik. Hündürlüyü h ilə işarə elədik. Təmbləni də l ilə işarə eləyək. İndi təmblənin düsturuna baxaq. Təmblənin düsturu l bərabərdir təmblənin öz düsturuna baxıram uşaqlar. l bərabərdir kök altında a-nı c-yə vurmaq çıxılsın m vurulsun l. E. Yəni, ə, hansı tərəfə çəkilibsə, o tərəfin hissələrini, o tərəfin hissələrinin hasili çıxılır. O, hansı bir kiçik hissələr boş qalsı, onlar da bir-birinə vurulur. Ə, sonra uşaqlar təbii hasil qaydaları, məsələn, S-nin A-ya nisbəti, C-nin A-ya nisbəti bərabərdir m-nin n-ə nisbətinə və ya c-nin m-ə nisbəti bərabərdir a-nın n-ə nisbətinə. Bunları əzbərləməyin uşaqlar, bəlkə siz necə şəklinizdə belə olmayacaq. Yəni onda deməsənsə siz sadə yerinə bilin. Tə təmbəlləndə hissələr, bax medianda ə, hündürlükdə mən sizə hissələr falan heç nə deməmişəm. Amma təmbəlləndə görürsüz mən sizə hissələr deyirəm. Deyirəm ki, bu tərəfin, yəni nisbəti hissə deyə, yəni nisbətlər deyirəm. Bu tərəfin bu tərəfə nisbəti bərabərdir. Bu tərəfin bu tərəfə nisbəti. Bax bu tərəfin bura nisbəti buna yaxın olan bunun da buna nisbətinə bərabərdir. Sonra bunun buna yaxın olan budur da buna nisbəti bərabərdir bunun bu, buna yaxın olan budur da buna nisbəti bax c-nin m-n nisbəti bərabərdir a-nın n-ə nisbəti mən sənin bunu c a m n şəklində əzmlədləməyimi istəmirəm özün çün rəqəmlər qoy yerinə elə öyrənməyə çalış nə qədər çox işləsəsən o qədər yadda qalacaq sonra təmbeləni də dedim təmlər başqa təmblərlə bağlı 1-2 düstur var, onları da deyim. Əgər üçbucaqdır, üçbucaq verilib sizə. Oturacaqdakı bucaqların təmblənləri deyir bir nöqtədə kəsişir. Bax, oturacaqdakı bucaq, oturacaqdakı bucağın təmblənləri verilib tutulur. Burdakı bu bucağın təmbləri verilib, gəlib burada o nöqtəsində kəşib. Daxili bucaqların təmblənləri də bax bu daxili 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 bucağın təmbürlənləridir. Gəli bir nöqtədə kəşə. Bura tutalım alfa alfa olsun, bura beta beta olsun. Çünki bərabər bucaqlar deyil axı. Biri beta beta deyə bölünür, biri alfa alfa deyə bölünür. Niyə görə eyni-eynini bölünüb? Alfa da alfa olub çünki bu təmbürləndir. Onda əgər mən onda mən bu x-dursa, bu x-ı tapmaq istəyirəmsə, belə tapa bilərəm burdakı bucaq bax x = 90 dərəcə üstəgəlsin. Bu təpəbucaqını adlandıraq ABC deyim. Bucaq bucaq B bölünsün 2-yə bax. Burdakı bucağı tapmaq istəyirsənsə, burdakı təpəbucaqı bölünsün 2-dir. 90 dərəcə üstəgəlsin bu təpəbucaqı bölünsün 2 şəklində tapa bilərsən. Yox əgər şəkil bu şəkildə deyil də xarici bucaq təmbələnə verilərsə, məsələn burda Ə xaricdən çıxıb, yəni bax bu bucağı xaricdən bu şəkildə gəlib, burdakını tapmaq istəyirsənsə, onda olacaq 90 dərəcə çıxılsın bu təpə bucağı. Bucaq B bölünsün 2 olacaq burdakı x və xarici bucaq təmblərini verilsə, yəni bunlar içəri deyil də çölə qatlanıbsa 90 dərəcə çıx beta B bucaq B/2 olacaq. Yox, əgər daxilə olsaydı, bu bu daxiləkin təfsidim onda bucaq 90 dərəcə üstə gəl B bölünsün 2 olacaqdır. Sonra başqa nə qaldı? İndi e, median hündürlü təmblər üç haqqında da danışmışam. Bir qayda deyəcəm. Bir üç bucaqda e, təpədən çəkilən median Bu median oxşamadı çünki tərəfi heç yarıya bölmədi. Gəl elə çəkək yox şası. Median bilirəm.